Herbaflora, ülkenin bir numaralı aile sağlamlık programını təqdim edir. Hər vaxtınız xeyirli uğurlu olsun. Saat 2 tamam. Həftənin 4-cü günü. Sabah artıq yekunlaşır və istirahət tarzı olan insanlar həftə sonunu gözləyir. Soyuq payız günü, belə deyək, zəhrə tükən payız günü. Ancaq bütün bunları unudursunuz 1 saat yarım ərzində. Azərbaycanın bir nömrəli ailə sağlamlıq proqramı efirdə də artıq və aparıcılarınız da buradadır. Hər vaxtınız xeyir olsun, amma Muradın dediyinin tam əksini deyəcəm. Payızı çox sevirəm və mənim üçün ən romantik fəsillərdən biridir. Mənlə gəlir ki, mənim kimi payızı sevən insanlar var. Heç də belə deyək ki, payız fəsli, belə deyim, xoşa gəlməyən bir fəsil deyil, sadəcə insan onu sevməlidir. Murad hələlik bunu bacarmıb, yəqin ki, həyatını irəliyən illərində bacarar. Payızı sevmək. Lazımdır, mən onu sevmirəm, o da mənim sevməsi. Payızı nəyini sevəsən? Yəni, payızı sevməsən, necə də, payızın gözəli... Gözəl yağan yağışını sevərsən, qızlı yarpaqlarını sevərsən. Yağışın gözəli belə, yaxşısı pisi, apartula yağışı. Payızın bu qızıl yarpaqları, bir quru yarpaqları, hə, bu başqa məsələ. Amma bu dumanlı, tiskili, yağışlı, bu su... Bir hadisə danışırmı sənə? Bir hadisə danışırmı? Danışacaq, anonsumuz verə danışarıq. Yaxşı, anonslardan sonraya qalsın. Biz başladıq, anonsumuzu istəyirəm gəlin izləyək bərabər. Bugün 1 saat yarım ərzində burada nədən söhbət edəcəyik? Hansı mövzular müzakirə mövzusu olacaq? Nələrdən danışacaq? Kimlər qonaq olacaq? Hansı mövzularla bağlı sual verə biləcəksiniz canlı efirdə biləsiniz? Sonra qayıdaq studiyaya, anonslar. Zov problemi olanlar, ekran başına bütün suallarınıza cavab tapacaqsınız. Böyük münaqişələrə səbəb olan vərəsəlik, hüquqşünas bu barədə hər şeyi deyəcək. Ölkənin bir nömrəli ailə sağlamlıq proqramını qaçırmayın. Anonslardan qayıtdıq və tamaşaçılarımız bildik ki, 1 saat yarım ərzində efirimizdə nə olacaq? Anonslardan öncə bir hadisəni demişdim, danışacağım. Amerikada bir jurnalist çox yaşlı bir insanla müsahibə götürülmüş və ona söylüyor ki, mənə danış görüm, sənin bu qədər yaşamanın sirri nədir? Yəni, uzun illər yaşamısan və böyük bir həyat təcrübəsi yığaraq gəlmişsən. Həmin kişi jurnalistə cavab verir ki, mənim heç də nə yeməyim, nə də həyat tərzim buna heç bir söz deməz. Mən sadəcə istənilən gün pəncərəni açıram və necə gözəl gündür deyirəm. Bu deyir mənə o qədər yaxşı enerji verir ki, mən özümü yaxşı hissəyirəm. Mən fikirləşirəm ki, mənim elə həyatımın bu qədər uzun sürməsinin sirri də budur. Ona görə də istənilən günü sevmək lazımdır. Buna bilirsən nə deyirlər? Çünki sənin enerjin aşağı düşər ona. Buna deyirlər, uşaq başı allatmaq. Yox. Buna bunu deyirlər. Yox. Bir daha hər vaxtınız xeyirli olsun. Siz bizə fikir verməyin. Payızı sevirsiniz, payızı sevin. Şəxsən, mənim xoşum gəlmir. Zorla deyək ki, biz artıq başladıq. Biz artıq başladıq. Bir saat yarım ərzində burada olacaq. Və bugünkü mövzularımıza keçmək istəyir artıq. Söhbət birinci Pərvizdən gedəcək. Pərvizlə bağlı nəticəni almayınca biz əl çəkməyəcəyik. 27 yaşlı bu insanın və 27 yaşında bu insan qaraciyər sirrozundan əziyyət çəkir. Özü də lap ağır mərhələdədir. Özü indi bizi izləyir, izləmir, bilmirik. Amma istənilən halda izləyir, eləmi? Əməkdaşlarımız deyilər ki, Pərviz də bizə baxdı hazırda. Pərviz, qardaş, biz əlimizdən gələni eləyirik sənin ayağa qalxmağın üçün. Ancaq bütün bu cəmiyyətimiz bizi məcbur edir ki, biz sənin yanında baş aşağı deyəmək. Həqiqətən də, çünki biz... Və onun necə özünü hiss etməsini, insanı heç də hiss etməsi çətin deyil. Özünü onun yerinə qoymaq heç də çətin deyil. Adicə, yüngül bir xəstəliyi keçirdikdə, ümumiyyətlə, səhətimizlə bağlı yüngül bir problemimiz olduğunda belə nə qədər əhval-ruhiyyəmiz aşağı düşür, işləmək istəmirik, ətrafımızda olan insanları belə görmək istəmirik. Hətta belə bir söz var, deyir, can hər şeydən şirindir. Ona görə də bu gün Pərviz yaşamı ilə mücadilə edir. Öz, belə deyim, canında, orqanizmində, sağlığında olan bir problemlə mücadilə edir. Onu, belə deyək, öz orqanizmindən kənarlaşdırmaq üçün ona təəssüf ki, pul lazımdır. Və o, bu pulu, belə deyək ki, toplamağın qarşısında aciz qalıb. Və çox qürurlu insanlardılar. Hətta, belə deyək ki, dəfələr olur. Aksiyalarımız efirə verilməzdən öncə həmin insanlar... Sanki üzr istəmək məcburiyyətində qalırlar ki, biz insanlara müraciət edirik, amma bu, belə deyək ki, məcburiyyətdən irəli gələn bir şeydir. Heç də istəməzdir həmin ana, həmin ata kimlərinizə qarşısında baş əysin. Amma övladına görə bugün həmin valideynlər onu edirlər. Təəssüflər olsun ki, onların harayını səsini eşidən yoxdur. Bilirsiniz, baş əysin deyəndə ki, gedib düşməndən pul istəmir, Azərbaycandan istəyir, bizdən istəyir, sizdən istəyir.
Azərbaycan vətəndaşı olaraq onun buna haqqı var və biz bir dövlətə yaşayırıqsa, bir torpağa vətən deyiriksə, bir yerə vətən deyiriksə hamımız bir rədiyəyə də həm vətənimizin həyatını xilas etmək məcburiyyətində idi həmçinin. Biz aparıcılar olaraq, ümumiyyətlə Yaşamaq Gözəldir komandası olaraq əlimizdən gələn edirik. Bu kampaniya davam edir. Bəlkə bundan çoxunu da bacararaq, amma indiyə qədər elədiyimiz budur. Yardım kampaniyasını başlattı, bank hesabını təqdim elədi və bununla paralel məhz həm bölgələrdə olan 6 televiziyada, həm də məhz region TV-nin Bakı ofisində biz şəhər qutuları yerləşdirdik. Rayonlarda izlədiyiniz bax televiziyaları hazırda hansı ki biz görürsünüz, LTV-yə yaxınlaşırsınız, gedərsiniz, yer vaxtı L televiziyasının binasına, deyərsiniz ki, mən fərzi yardım eləmək istəyirəm və onlar sizə kömək edəcəklər. Eləcə də Xaçmaza, regional televiziyaya gedə bilərsiniz, Lənkərana gedə bilərsiniz, Cənab televiziyasına, Kəpəzə gedə bilərsiniz, Gəncə gedə bilərsiniz, Kəpəz televiziyasına, Şəkiyə gedə bilərsiniz, Kanal S və eləcə də Tovuza, Türkiyə televiziyaya, TTV-yə gedə bilərsiniz və deyə bilərsiniz problemi, əgər yardım eləmək istəyirsinizsə. Bütün formaları biz çalışırıq ki, sizin yardımlarınızı fərzə çatdıraq. Ancaq əsas odur ki, siz yardım eləmək istəyin. Ümumiyyətlə, Azərbaycan xalqı həmrəy xalqdır. Nədənsə bu aksiyalarımızda mən bu həmrəyliyimizi görə bilmirəm. Nədənsə insanlar bu həmrəyliyi göstərmək istəmirlər və sanki bir kömək etməkdən qaçmaq istəyirlər. Amma belə deyək ki, həmrəy olduğumuzu burada da göstərməliyik ki, bir insanı yıxıldığı an qaldırmağı bacarırıq. Qarşıdan həmrəylik günü gəlir, 31 dekabr az qalır da. Yəni, gələn ay artıq biz bu günü gediriyəcəyik, gələn ayın sonunda. Pafoslu çıxışlar eləyəcəyik, tərifləyəcəyik özümüzü, bayram eləyəcəyik və bax, həmrəylik bir gündə yox, 365 gündə lazımdır və lazım, yeri gələndə lazımdır. Xüsusən də insanların dar günündə lazımdır. Uşaqlıq eləyəndə, bayram eləyəndə yox. Digər məqamlarda da həmrəylik vacib şərtdir və mən bir daha buradan hər kəsə səslənmək istəyirəm. İmkanınız varsa, bir manat, fərq etməz, 1 manat, 5 manat, 10 manat, 100 manat, 50 manat, 1000 manat, ola bilsin, bütün məbləği boyunuzda götürərsiniz, fərqi yoxdur. Yardım edin bu insana, Pərvizin bank hesabını hal-hazırda görürük və yeri gəlmişkən bizim prodüserimiz indi deyir ki, Pərviz yazıb ki, SMS yazıb ki, mənim tək ümidim sizsiz. Bizdə demir, sizə deyir. Bütün Azərbaycana deyir və mən bir daha qeyd edim ki, Pərviz Mingəçevirdə yaşayır. Buradan birinci məsələsənlərə Mingəçevirdə olan imkanlı şəxslər, qurumlar, aidiyyatı orqanlar, şirkətlər və sonra bütün Azərbaycana. Fərq etməz, Mingəçevirdə, Şəkidə, Bakıda, Gəncədə nə fərq edir? Bütün Azərbaycan səslərin bir daha Pərvizin problemini eşidəsiniz, biləsiniz, Pərvizi bir daha tanıyın, bir daha Pərvizi görün. Sujeti izləyən sonra qaydacaq studiyaya və bir daha səslənişimizə eləyəcəyik. Diqqət! Olan gənc ürək sızladan daha bir insan taleyi övladı gözləri qarşısında əriyən valideyn naləsi ilahi, necə də çətindir bu ağrıya dözmək övladlarını yaşatmaq üçün hər şey etdilər gecə gündüz çalışdılar evlərini belə satdılar amma bu da kömək olmadı Əməliyyat üçün lazım olan məbləğ azmış kimi donor üçün də yüksək məbləğ tələb edilir. Donor vermək istəyənlər var, yoxlatdırmamışıq görək üçün, amma öz qohumlarımız da ona düşünür, qanları uyğun gəlmir. Donoru zat 70 min lazım bizə. Olmaq üçün də pul istəyirlər ayrıca. Və donoru biz pulunu almalıyıq, kimlə satmalısaq da, özümüz də olmamasaq. Ona görə də biz kömək istəyirik.
Allahın bizə bəxş etdiklərini pulla satmaq olmaz. Heç kəs heç nədən sığortalanmayıb. Bir neçə saniyə sonra kimin başına nə gələcəyini yalnız Yaradan bilər. Biz buradan səslənə bilərik ki, sizin vəziyyətinizi nəzərə alaraq, pulsuz olaraq donor olmaq istəyənlər belə müraciət edə bilərlər. Verdiyiniz məbləği uşağınızın müalicəsində, əməliyyatında bir köməkliyi olar sizin üçün. Valideynin xoşbəxtliyi övladını qucağına aldığı gündür. Bədbəxtliyi isə öz əlləri ilə torpağa tapşırdığı gün. Pərvizin istəyi yalnız yaşamaqdır. Ümidi də yardımsevər insanlardır. İstədiyim bir şey var? Yaşamaq istəyirəm. Unutmayaq ki, yalnız yaşamaq deyil, yaşatmaq da vacibdir. Azərbaycan xalqından dəstək istəyirəm, xeyriyyə istəyirəm. Bir evladım var, ona kömək eləsəm. Pərvizlə bağlı sujetə bu gün də izlədik. Hansı ki, iki həftədə izləyirik. Hər gün, dəfələrlə və bank hesabında hər gün xatırladırıq. Şəffaf butlarımızdan da danışırıq. Özümüzü də tərifləyirik. Azərbaycanda deyirik ki, biz beləyik, eləyik. Azərbaycanlılar xeyrxalqdırlar, mesanatdırlar. Biz bir-birimizin əlindən tuturuq. İmkanımız olmayanda insanlar bir-birinə kömək edir. Öz-özümüzü boğazdan yuxarı tərifləyirik. Biz adət eləmişik buna. İstənən halda Hələ bir aydan sonra, yəni gələn ayın sonunda da bunu bayram kimi qeyd edəcəyik. Bu məlum məsələdir. Həmrəli gün qeyd edəcəyik, elə bayaqda qeyd edədim. Ancaq nəzərə alan ki, sayımızdan ola bilsin ki, gələn ayın sonunda həmrəli günü qeyd edəyəndə artıq bir nəfər olmadı. Və 27 yaşlı bir nəfər olmadı. Söhbət Pərvizdən gedir. Mən istəyirəm ki, Pərvizin ailəsinin çağırışına diqqət eləyəsiniz. Valla yalandan heç kimdən pul istəmir bizim efirdə ən azından. Biz bütün bu məlumatların dəqiqliyini yoxlayaraq bir daha, dəfələrlə əmin olaraq isə təqdim edirik. Vəziyyətin reallığını bir daha görərək isə təqdim edirik. Həmin ailə ilə bağlı bütün problemləri sənəd şəklində əlimizdə tutaraq sizə müraciət edirik. Və sizdən xahiş edirik, gəlin Pərvizi ayağa qaldıraq. Mən bir daha istəyirəm burada hər kəsə səslənir. Birazdan burada həkimlərimiz olacaq. Həkimlərlə biz tibbi mövzulardan danışarkən bura o qədər adam zəng vuracaq ki, hətta bizim telefon xəttlərimiz də bəzən düşməyə də olmayacaq. Yəni, biz bilirik ki, izləyirsiniz bizi. Bilirik ki, Azərbaycanın hər yerindən, bütün şəhərlərdən, rayonlardan, kəndlərdən tamaşaçılarımız var. Və bu sayın da az olmadığını bilirik. Xaricdə yaşayan Azərbaycanlılar bizi izləyir. Dəfələrlə bunu görmüşük. Efirə zənglərimiz də bunu təsdiqləyib ki, ölkədən xaricdə də bizi izləyirlər və həmin insanlara da səslənirik ki, harada yaşamanızda nasıl olmayaraq azərbaycanlısız damarlarınızda azərbaycanlı qan axır və hər zamanda söylüyorsunuz ki, vətən həsrəti ilə yaşayırsınız və bu dəfə də bir həm vətəninizə kömək eləyin, bu dəfə də bir gəncə kömək eləyin, bu dəfə də bir ailənin övladını ayağa qaldırın, bir azərbaycanlını ayağa qaldırın. Və mən bir məsələni qeyd etmək istəyirəm ki, əgər necə yardım edəcəyinizsə hələ bilmirsinizsə, bank hesabını, bax, görürsünüz hal-hazırda ekranda. Bu bank hesabına yardım eləmək mümkündür. Yox, deyirsiniz ki, bir ənənəvi azərbaycanlı kimi mən bankı getməyə ərinirsiniz və yaxud da ki, bu prosesi çətin gəlirsə, bizə zəng vurun. 024-344-1199 Bizim şəxsi Facebook səhifələrimizə yaza bilərsiniz. Twitterdan yaza bilərsiniz. Murad Həşimov, axtarsanız Facebook-da tapacaqsınız. Murad Qaşımov'da yazarsanız tapacaqsınız. Yaşamaq gözəldir. İstəyirəm ki, həmin bizim səhifəmizi təqdim edək, bir daha insanlar görsünlər. Yaşama gözəldirin Facebook səhifəsi, elə yaşama gözəldir axtarsanız görəcəksiniz, Facebookda çıxacaq, oradan yaza bilərsiniz. İstədiyiniz məlumatı Pərvizlə bağlı soruşun. Bütün məlumatı biz dönə-dönə sizə bildirməyə hazırıq, vaxtından asılı olmayaraq. Yetər ki, siz yardım eləmək istəyin. Bir daha buradan mən səslənirəm öz həmkarlarımıza, mediyaya, internet mediyaya, saytlara, portallara bu xəbəri gəlin biraz da belə yayaq, çox yayaq. Bəlkə Pərvizə belə daha yaxşı kömək oldu. Bəlkə də insanların xəbər olmayan insanlara bildirdiyi bu məsələni. Əgər hal-hazırda bizi kimsə, hansısa media orqanı, mediada əhli, kimsə izləyirsə bizi, mən xahiş edirəm sizdən. Valla
bunu yazmaqla, bir xəbəri işıqlandırmaqla sizə həmin xəbəri yazmaq cəmi 5 dəqiqəniz gedə biləcək. Və bundan da az ola bilər. Və buradan bir daha mən bütün yardım edə biləcək təşkilatlara səslənirəm. 27 yaş gənclik yaşıdır, gənclik həddindədir. Və bütün gənclər təşkilatlarına səslənmək istəyirəm, bütün içməli biliklərə səslənmək istəyirəm. Sahnə çoxdur, bilirəm. Belə qurumlar da artır Azərbaycanda, onların sırasında olan könüllülərin sayı da artır. Və bilirəm ki, hər kəsində əsas qayası Azərbaycan dövlətçiliyinin qorunmasıdır, Azərbaycanın qorunmasıdır. Azərbaycanı qorumaq üçün Azərbaycana da ehtiyac var. Daha bir Azərbaycanı itirməmək üçün bir də hamınızı aktiv olmağa səsləyirəm. Bu məsələni diqqətlə saxlayacağıq və verilişin sonuna qədər də xatırlanacağıq dəfələrlə. Ancaq istəyirəm ki, indi anonslarımıza yenidən nəzər salaq və yaxın bir saat yarım ərzində nə baş verəcək, hansı doktorlara sual ünvanlaya biləcəksiniz və hansı problemlə bağlı anonsumuzdan izləyəcəksiniz. Zob problemi olanlar, ekran başına bütün suallarınıza cavab tapacaqsınız. Böyük münaqişələrə səbəb olan vərəsəlik, hüquqşünas bu barədə hər şeyi deyəcək. Ölkənin bir nömrəli ailə sağlamlıq proqramını qaçırmayın. Və artıq studiyadayıq, biz mövzumuza başlamaq istəyirik. Bugün biz insanların çox yaxşı tanıdıqları zob problemindən danışacağıq, zob xəstəliyindən danışacağıq. Buyur. Yaşama Gözəldirin sponsoru Herbaflora'dır. Herbaflora barədə birazdan biz ətraflı məlumat verəcəyik. Herbaflora məhsulları barədə. Herbaflora məhsulları sizə necə kömək eləyər? Və bu barədə danışacağıq. Yenə də diqqətiniz bizdə olsun. Söhbət kimyəvi qatqılarsız, dərmanlarsız müalicədən gedir. Təbii bitkilərdə müalicədən gedir. Diqqətiniz bizdə olsun və bu məlumatı bildirəcəyik və birazdan burada hüquqşünasımız da olacaq. Varislik problemi, hansı ki evlərdə bunun üstündə qırğın düşür, cinayətlər törədilir, bunun üstündə küsüşmələr olur, bunun üstündə nə bilim müəyyən problemlər yaşanır. Bu problemlərin hüquqi yolla həllindən danışacağıq. Ancaq istəyirəm əvvəl keçək zoba. Zob Azərbaycanın bir çox bölgəsində xüsusilə yayılan bir xəstəlikdir. Əsasən qadınlarda bu özünü göstərir. Çox insanlar bundan əziyyət çəkir və belə deyək ki, ikincili olaraq da başqa problemləri də gətirib çıxarır. Bu barədə bizim mütəxəssisimiz danışacaq endokrinoloq Tofiq Mehdiyev qonağımızdır. Buyursun studiyaya. Hoş geldiniz doktor, buyurun zəhmət olmasa. Eləşin. Və tamaşaçılarımıza söyləyək, 244-11-99 nömrəsi yenə aktivdir. Əgər zob xəstəliyi ilə bağlı problemləriniz varsa, suallarınız varsa, nə isə aydınlaşdırmaq istəyirsinizsə, buyura bilərsiniz, doktorumuz suallarınızı cavablandıracaq. Bizim bugün müraciət etdiyimiz mövzu əslində çox şaxəlidir. Bu problemin yaranması, səbəbləri, ev şəraitində bunun profilaktikası və yaxud da ki, müalicəsi, tibbi bütün çarəsi, əməliyyatlar, bütün bu mövzu bugün burada müzakirə olunacaq. Bütün bu məsələlərlə bağlı da sual verə biləcəksiniz. Bir daha deyim, 024-244-11-99. Azərbaycanın istənilən yerindən hal-hazırda zəmr edə bilərsiniz və həkimimizə sualınızı ünvanlaya bilərsiniz. Və həkimimiz də məhz endokrinoloq Tofiq Mehdiyevdir. Doktor, bir daha salam. Hoş gəldiniz. Zobla bağlı danışacağıq. Xüsusilə də bu dağlıq dağətəyə rayonlarda çox yayılıb, əddindən artıq. Səbəbində deyilər ki, sularda yod çatışmazlığı var, müəyyən nəsə çatışmıyor, həm havada, həm suda. Bax, zob niyə yaranır? Problemi nədir? Niyə hamıda yoxdur? Zob xəstəliyi dedikdə... Mikrofonu zəhmət olmasa, doktor. Zob rusca ifa olunur, Azərbaycan dilində... Qalxana bənzər vəzi. Ur xəstəliyi biz buna deyirik, ur xəstəliyi. Ur, yəni boynun ön nahiyyəsində, qalxanları vəzi normadan çox böyüyəndə, boynun ön nahiyyəsində pır bir iriləşmiş bir düyün kimi forma əmələ gəlir. Buna bizim dilimizdə Azərbaycanca ur deyilir. Ur xəstəliyi. Ur, bəli. Düzü mən bilmiyordum. Ur xəstəliyi deyilir. Və rusca buna zob deyilir. Başqa dillərdə özünə məxsus adları var. Yəni bu qalxanvari vəzin normadan çox böyüməsi ur xəstəliyi kimi qiymətləndirilir. Qalxana bənzər vəzi niyə normadan çox böyüyür? Nə səbəb olur? Demək, qalxanvari vəzi normada 18-25 mililitr həcmindədir. Yəni 18-25 kub santimetr həcmindədir. Qalxana bənzər vəzi. Qalxana bənzər. Boğazdan baxanda hansıdır? Bu orta. Qalxana bənzər. Kənardadır. Yəni bu qalxan bu qırtlaq var. Qalxana bənzər qırtlağın altında. Qırtlağın altında. Və bu demək vəzi belə vəzidir ki, orqanizmdə ən vacib endokrinoloji vəzidir.
Və burada çox vaxt insanlar qarışdırırlar qalxanvari vəzin xəstəlikləri ilə ur xəstəliyini, qalxanvari vəzin xəstəlikləri çoxdur. Qalxanvari vəzi xəstəlikləri. Burada görünür mü, doktor Aydın, görünür mü? Zəhmət olmasa mən qalxanvari vəzi xəstəlikləri çoxdur. Burada söhbət gedir ki, çox vaxt qarışdırırlar. Bu qalxana bənzəri bəzidir, sağ payı var, həm onun sol payı, həm də orta payı var. Demək, qalxanvari vəzi xəstəlikləri bizim zona üçün xarakterik, hansı bilirəm, mən yəqin ki, məqsəd burada bizi nəyə görə dağlıq və dağətəyi zonada bu xəstəlik çox yayılır. Dünyanın ümumiyyətlə belə götürürsək. Çox özür istəyirəm, reklam pasiyamız var indi. Sonra qayıdacaq studiyaya, bu barədə danışacaq. Reklamlar. Qayıtdıq studiyaya, reklamlar bitdi, yaşama gözəlir davam edir və bir məsələni xatırladan sonra mövzumuza davam edəcəyik. Zobdan danışacaq, zob problemi niyə yaranır və necə müalicə eləmək lazımdır və bunun ümumiyyətlə müalicəsi necə aparılır. Ancaq əvvəlcə bildirək ki, bizim sponsorumuz Herbaflora-dır. Herbaflora 15 ildən çoxdur ki, fəaliyyət göstərir, fitoterapiya ilə məşğuldur və müxtəlif məhsulları var. Dərman bitkiləri, bitki yığıntıları, müalicəvi çaylar, fitoton kosmetik vasitələr, fitooil yağları, fitonat limonadları və Herbaflora jurnalı. Herbaflora jurnalı ayda bir dəfə çıxır və ondan mütəmadi olaraq alıb siz informasiya əldə edə bilərsiniz bu bitkilərlə müalicə işində. Bəli. Maraqlı tibbi məlumatlar əldə edə bilərsiniz jurnallar vasitəsilə və yeri gəlmişkən söyləyim ki, mən də həm doktorumuz üçün, həm də özümüz üçün Herbafloradan bir çay dəmləmişəm. Bu dəfə çoban yastığı çay dəmləmişik, amma bir müddət idi immunitetini yoxladıq, sınaqdan keçirdik, təqribi çaydan keçirdik. Çoban yastığı isə bir çox əslində xəstəliklərdə istifadə olunur və üzərində göstəriciləri var ki, hansı xəstəliklərdə istifadə oluna bilər. Buyur. Xüsusən də böyrəklərdə çoban yastığı, aptek çoban yastığı çayında olan efir yağları dezinfeksiya edici və iltihab əleyhinə təsirlərə malikdir. Çay bağırsaq spazmlarında, meteorizmdə, ishal zamanı, tədarici vasitə kimi qəbul edilə bilir. Bir sözlə xeyir edir. Bəli, ümumiyyətlə, bir çox xəstəliklərdə bizim fitoterapevtlərimiz də efirdə dəfələrlə söyləyiblər ki, çox hallarda istifadə olunur. Çoban yastığı ümumiyyətlə çox insanlara köməkli və klasik antibiotikdir söylənilir. Ay maşallah. İcazə versən, mən bunu doktorumuza təqdim edeyim. Doktorumuz boğazını yaşlayar. Doktor, boğazını yaşlayın. Amma biraz dəm almalıdır. Bu da Murad sənin. Bizdə belə də çayı verir ki, sonra dəmləyəcək. Və indi bir məsələni qeyd edeyim. Uroloji, androloji problemi olan bütün hər kəsə səslənirəm. Söhbət kişilərdən gedir. Əgər müraciət eləməyə adam axtararsınızsa, belə bir problemləriniz varsa, prostat problemləri, kişi sonsuzluq falan, bu ilə bağlı Seymur Mehdiyev sizin müraciət eləyəcəyiniz insandır. Sistema ilə bağlı bir çarx var, onu da izləyə sonra qayda studiyaya. Peşəkar həkim, Türkiyə və Amerikada təcrübə keçmiş uroloq-androloq Seymur Mehdiyev böyrək daşlarının endoskopik, prostat böyüməsi adenomasının qapalı müalicəsi, kişi sonsuzluğunun əsas səbəblərinin olan varikosial damar genişlənməsinin mikroskopik müalicəsini aparıb. Bu problemlərdən əziyyət çəkənlər 055-244-4430 nömrəsi ilə əlaqə saxlaya bilərlər. Qayıtıq studiyaya və bildirək ki, Zobdan danışırıq. Zobla bağlı suallarınız varsa 024-244-1199 Tofiq Mehdiyevə ünvanlaya bilərsiniz. Doktor, belə bayaq danışdıq. Bəli, qaldığımız yerdən davam edək. Yaxşı olar ki, monitorda görüntülər də qoyaq və davam edək. Zobun yaranması, yəni normal insanlarda necə olur və nədən yaranır, mövzumuzu davam elətdirək də. Zob xəstəliyi, yəni qalxanvari ur xəstəliyi, dünyada geniş yayılmış xəstəlikdir. Bu xəstəlik adətən yəni, endemik xarakterli böyümələr endemik ocaqlarda olur. Yəni ki, dünya əhalisini axtarsaq, 38%-nə artıq insanlar, dünya əhalisi 38%-nə artıq insanları, əhalisi, demək, dağlıq və dağətəyi zonada yaşayır. Həmin insanlar arasında, yəni dağlıq və dağətəyi zonada yerləşən insanlar arasında qalxanvari vəzin xəstəlikləri geniş yayılmışdır. Daha doğrusu, qalxanvari vəzinin ölçülərinin kifayətində böyüməsi. Məsələn, deyirik ki, biz dağlı dağətəyi zonalarda yaşayanlarda bu daha çox yayılırdan. Amma yəni necə ola bilir ki, məsələn, mən də dağlı dağətəyi zonada doğulmuşam, böyümüşəm, yaşamışam və zob xəstəliyi olan digər bir insandır. Nəyə görə, məsələn, məndə olmayıb, onda olub. Və kişilərdə nəyə görə bu az təsadüf olunur? Təsadüf olunur. Kişilərdə? Kişilərdə deyilər azdır, qadınlarda çoxdur.
Qadınlarda daha çox rast gəlir. Yəni nəyə görə məsələn kişilərdə azdır? İndi sualı bir-bir suallara cavab verək. Demək, birinci növbədə yəni ki, bu qidalanma tam dəyəri qidalanmadan söhbət getməlidir bunun səbəblərini bilmək üçün. Aha. Yəni insanlar var ki, tam dəyəri qidalanmana qidalanmada daha doğrusu apara bilmir. Daha doğrusu bizdə belə götürsək, ümumi götürsək qidalanma mədəniyyəti aşağıdır. Yəni insanlar elə insanlar var ki, uşaqlıqdan onlar düzgün öyrədilmir, qidaya münasibəti yaxşı olmur. Yəni elə insanlar konkret olaraq uşaqlıqdan uşaq deyir, mən plan yeməyi, hansısa bir xörəyi istəyirəm. Daimi evdə ona həmin xörək hazırlanır. Və istiqamətləndirilmir ki, insan qidaların hamısından istifadə etməlidir. Və tam dəyərli qidalanmadan məhrum olur. Bəzi qidalar var ki, onda kifayət qədər yod var, bəzi qidalar var, onda yod azdır. Məsələn, hansı qidada kifayət qədər yod var? Demək, ümumiyyətlə belə götürürsək, zülalı məhsullarda ümumiyyətlə yod kifayət, zülal məhsullarında kifayət qədər var. Və bununla bərabər bəzi meyvə tərəvəzlərdə də kifayət qədər var. Amma misal üçün dəniz və dənizlər tərəfi, dəniz məhsullarında daha çox yod var. Aran rayonlarında bitən meyvə tərəvəzlərdə daha çox yod var. Dəniz və dəniz ətrafı deyək ki, zonada yaşayan və həmin əhali zonada yerləşən əhalidə daha çox az rast gəlir. Bu da səbəbi bir vasitə. Həmin demək dəniz ətrafında yaşayan insanlar daha çox balıq məhsulları ilə qidalanır. Bir yod balansı təmin edir. Daha doğrusu məsəl bizim Lənkəran Astaroz zonasında peyxa bitkisi daha çox yetişir və peyxada kifayət qədər yod olduğu göstərilir. Faydalı. Doktor, amma bir məqamı istəyərdim tamaşaçılarımıza aydınladaq. Bəzən belə söylənilir ki, tutam hansısa bir meyvəni deyirlər ki, burada yod çoxdur. Ola bilər ki, sorulmasın. Yəni, sorulmanın da burada bir aidiyyatı varmı? Yəni, ki, hansı meyvədən daha çox biz yod götürürük? Yox, meyvə... Ümumiyyətlə, hansı halda onu qəbul etmək lazımdır? Biz birinci növbə, biz təkcə, demək, hal-hazırki şəraitdə insanlar bütün hər şeyi deyək ki, qəbul edə bilər, hər şeyi alada bilər. Amma yod profilaktikası üçün əsas məsələ düzgün qidalama birinci şərtdir. Faydalı, düzgün, səmərəli qidalamaya ehtiyac var və bunu hamı öyrənməlidir. İkinci vacib şərt odur ki, biz yodlaşdırılmış duzdan istifadə etməliyik. Yodlaşdırılmış, çünki bizim suyumuzda və torpağımızda, havamızda yod çatmır. Suda yod yoxdursa, demək burada bir tək meyvə tərəvəzə də indi bir məsələ var, burada bir məqam var, bunun mütləq üstünə düşmək lazımdır. Deməli, biz deyirik ki, yodlaşdırılmış duzdan istifadə eləməliyik, amma Azərbaycan Respublikası sərhədləri çərçivəsində yodlaşdırılmadan duzun satılması qadağandır da. Bəli, bu var. Yəni, artıq bu sözü bizim deməyimizə ehtiyac yoxdur. Bilirsiniz nəyə görə? Əgər insanlar duz alarkən bunu rahatlıqla almırlarsa, bu artıq aidiyyatlı qurumların problemidir ki, doğru nəzarət aparırlar. Amma yox, əgər Azərbaycan daxilində yodlaşdırılmayan duzun satışı qadağandırsa, məncə də artıq bunu vurgulamağa ehtiyac yoxdur. Amma bir məsələ var ki... Onun saxlanma şəraiti də amma vacibdir ki, yəni hansı şəraitdə saxlanılır duz? Yəni bilirsiniz, bu da müəyyən instansiyaların nəzarətinin nəticəsindədir. Yəni müəssisədən gəlir çıxır mağazinə, mağazada yodun saxlanılması falan, bunu hər gün peçatla, qolla nəzarət olunur. Əgər bu qalır bir dənə problem evdə olan insanların nəzarətində, yəni ailədə nəzarətində. İnsanlar evdə necə saxlayır duzu? Və məsələn, indi evdə duz alıb gətirdə bu necə saxlama olardı? Temperatur var, qaranlıq məsələsi var da. Demək, belədir də, yodlaşdırılmış duz, ümumiyyətlə, yodlaşdırılmış duzun istehsalı istehlakı ilə əlaqədar bizdə Milli Məclis tərəfindən qanunvericilik qəbul olmuşdur. Bu qanunvericilik 2001-ci ildə qəbul olunub və 2003-cü ilin yanvarın 1-dən qanun qüvvəyə minir. Və həmin qanunda göstərir ki, əhaliyə yod duzun satılması və ona dövlət nəzarəti vacib şərtdir. Bu barədə də gigiyena epidmərkəz daimi bu işi bu nəzarətə aparır. Yəni biz bu tərəfində artıq da narahat olmaq ehtiyacı olur. İkinci tərəf odur ki, əhali ümumiyyətlə daimi maarifləndirilməlidir. Yəni maarifləndirilməli ki, birinci növbədə yodlu duz alınmalıdır və yodlu duz alarkən həmin bağlamanın üzərində yodun buraxılma istehsal tarixi göstərilməlidir və istehsal tarixi əlbəttə ki, nə qədər qısa müddətdədirsə, yəni, zabıda, qalacaq, orada bəli yodun miqdarı kifayət qədər çox olacaq. Artıq 6 aydan keçdikdən sonra yavaş-yavaş bağlama, lap ideal bağlama da olsa, orada yodun miqdarı azalmağa başlayacaq. Çox üzr istəyirəm, Gəncədən bir zəngimiz var, Nigar xanım, belə mi? Mənim. Alo. Alo. Salam, Nigar xanım. Vaxtınız xeyir. Salam, Lira. Problem nədir? Zor mu var sizdə? Alo. Problem nədir? Nigar xanım sizi, buyurun. Xanım, mənim boğazımda zor var. Aha. Bu zobda keçən ildə nəmədə gəlib də, elə bir şey yox idi məndə. Getdim həkimə, Gülyana həkimə. Gülyanadır, Gülyana. Həkim var, bir dənə bu keçərlərdə.
Hər kimsə yəni. O da müalicə elədi, heç bir fayda vermədi, elə ağrıdı. Ondan sonra da mədəmə zada, bax, belə sinəmdən tutur, mədəmə kimi, belə daş kimi elə bir nəsə var. Aha. Ağrı verir, məni çox incidir. Aydın müddət sual sizə. Yox, indi bunun sualın mahiyyəti nə oldu? Nigar xanım, bilirsiniz, bir balaca biz sizi zəif eşidirik, ona görə də istəyirəm ki, bir daha qısaca olaraq problemi bir daha səsləndirəsiniz. Biz dəqiq biləyək, dəqiq dəqiq eşidirik. Mədəsə. Ay, Nigar xanım. Bəli, bəli. Çox xahiş edirəm, bir daha sualını səsləndirin, çünki zəif eşidirik biz sizi. Nə təri? Deyirəm, sualınızı bir daha səsləndirin, çünki biz sizi zəif eşidirik. Doktor, mənim boğazımın zobuna həkimə getdim. Aha. O da dərmanlar yazdı, o heç bir fayda vermədi də, amma ağrı verdi. Sonra bir az dayandı, dayananda da bu boğaz hissəmdən aşağı mədəmə sarı. Belə aşağı düşdü, elə ağrı verdi də, elə bil nəsə yiyəndə ağrı verir. Sanız var mı, doktor, sizə? Mədəmə qızışma verir, elə bil siz ispiral qoysan bir anlıq. Oldu, aydınlıq. Təşəkkür edirik sualınız üçün. Mən də o sualın cavab verirəm. Gəlin, əyləşək, elə davam eləyək, olar mı? Hə, aydındır mı? Demək, bu xəstə, demək, zobla əlaqədə. İndi onu zobun hansı forma olub-olunmasını mən bilmədim, amma yəqin ki, mütəxəssis həkimin yana gedir. Mütəxəssis həkim də heç də ona təsadüfi dərman yazmayıb. Yəni, ona çox güman ki, qalxanvarı vəzini ya hormonunu, ya da yod preparatı yazıb, yəni resept formasında yazıb, o da həmin dərmanı qəbul edəndə başlayıb, mədəsində ağrılar baş verir. Bu nəyi göstərir? Normaldır mı bu? O dərman qəbul olunur, mədə dağılır mı? Yəni, zob qalxanvari bəzin preparatları, yod preparatları, deyək ki, qalxanvari bədənin hormonları mədədə ağrı verir. O dərmanı hətta çox qəbul edəndə mədədə yara, eroziya, ora da verə bilir. Onda bunun həddi vardır, bir yəqin. Məqsədindən, bəli, bu, indi o, burada həkimi günahlandırmaq olmaz. Yəni, sadəcə olaraq o narahatçılıq verəndə həkimə müraciət etməli idi ki, mən bu dərmanı qəbul edəndən sonra mədəndə ağrı baş verdi. Yəni, buna biz də çox, ona görə də yod preparatları qəbul edəndə biz çalışırıq ki, mədə turşuluğunu azaldan dərmanlar verilsin və yaxud da ki, südlə içmək məsləhət görür. Süd çünki neytral, daha doğrusu qələbi tərkibli qida hesab olunur. Ona görə də yod preparatı qəbul edəndə südlə içmək və yaxud da ki, mədədə narahatçılıq varsa, birinci növbədə mədənin o narahatçılığını götürmək tələb olunur və ondan sonra həmin preparata qəbul etmək lazımdır. Yəni, istənilən halı, belə anladım ki, yəni burada xəstənin, bizdə belə bir hal var ki, bütün insanlar elə bilir ki, xəstəliyi asanlıqla bir tabletka ilə, 3 gün, 5 gün, 1 həftə dərman qəbul etməklə bütün məsələni həll etmək olar. Yəni, qalxanvari vəzinin böyüməsi xəstəliyi bir günün xəstəliyi deyil. Bu, uzun müddətli xəstəlikdir. Və onun malcəsi də biraz səbir tələbi, həm xəstədən, həm həkimdən səbir və təmkin və tədricən bu işin öhdəsindən gəlmək tələb olunur. Yəni, burada xəstənin mədəsində qastrit olduğu üçün, eroziya olduğu üçün o yod preparatı qəbul edib və ondan sonra mədədə ağrılar başlayıb və xəstə özünü biraz da narahat hiss edib. Şübhəsiz ki, o mədəsinə görə malcə almalıdır və sonraki malcə davam etdirilməlidir. Yenə malcə almalıdır. Biz istəyirik indi bir məsələni qeyd eləyək, ancaq daha bir zəng var, eləmi? Bəli. Alo. Alo. Gəncə xanım. Salam, Gəncə xanım. Sağ ol. Həkim, məndə zof var, iki dənə. Gəncə xanım, Gəncə xanım, çox üzr istəyirəm sizdən. Televizorun səsini azaldın ki, biz sizi yaxşı eşidək, olar mı? İki dənə düyüm var, məndə zof var, uzaya düşmüşəm, iki dənə düyüm var məndə, indi o əməliyyat olunmalıdır, yoxsa? Yaxşı, cavab verirəm. Nə deyirsiniz? Birinci növbədə düyünlü zobların düyünün ölçüsü vacib şərtdir. Soruşaq da, soruşaq. Düyünün ölçüləri bilinirmi? Onu başa düşə bilmirəm də, indi evdəyəm, bilmirəm oraya yazılır. Yəni ki, sizə yəqin ultrasəs müayinəsində orada düyünün ölçülərini yazıblar. Əgər düyünün ölçüsü 1 cm-dən aşağıdırsa, ona əməliyyata tələsmək lazım deyil. 1 cm, yəni 10 mm-dən aşağı düyünlər, bəzən yalancı düyünlər də ola bilir. Yəni, o düyünlərin əməliyyata tələsmək lazım deyil, amma konservativ, yəni ki, ümumi qaydada mütəxəssis tərəfindən malcə almaq lazımdır.
Və müalicə ilə əgər orada yalançı düyünlər varsa, orada hansı kistoz, deyək ki, törəmələr xarakteri, nəsə bir patologiya, anormal hal varsa, onu konservativ, yəni dərman preparatları ilə müalicə etmək mümkündür. Əgər əməliyyat da belə öz başına tez aparmalı deyil, əgər orada həqiqətən lap iri həcmli düyün varsa, həcmi çox böyük düyündürsə, orada nazik iynə ilə punksiya götürülməli, yəni deşilib oradan iynə ilə həmin möhtəviyyat götürülməlidir, yəni qalxanvar əvəzin düyünün içərisində nüfuz olunub oradan möhtəviyyat götürülməli, mikroskop altında müayinə olunmalı. Biopsiya deyirlər, da? Biopsiya, bəli. Biopsiya. Biopsiya götürülür, biopsiya olunur, yəni orada punktat, punksiya nəticəsində alınmayı, biz biopsiya punktat deyirik. Və o mikroskop altında müayinə olunub, histoloji müayinə və histoloji müayinənin nəticəsi əsasında sonraki, əgər cərrahi müdaxilə ehtiyac məsələsi ondan sonra həll olunur ki. Amma birbaşa, demək, heç bir əməliyyat, heç bir cərrahi müdaxilə qalxan var əvəzdə nazik uclu iynə ilə biopsiya aparılmamış əməliyyata icazə verilmir. Bu, qəbul olmuş protokol qaydasıdır. Burada da hüceyrə yoxlanılır, o hüceyrədə ət xasəli, ət xasəli, xoş xasəli və yaxud da ki, başqa döyü, yaxud da ki, heç nə yoxdur ola bilsin, bəlkə yalancı düyündür. Və yaxud da kistoz törəmədir, kistodur. Yəni, burada yerli-yersiz əməliyyatlar onsuz da çox aparılır və yaxşı olar ki, bu protokol qaydasına bütün mütəxəssislər rayət eləsinlər. Yəni, birinci növbədə düyünün ölçüləri vacib şərtdir, düyün həqiqi düyündür, yalancı düyündür, hansı düyündür ayrı da olunmalıdır və punksiya olunub, nazik uclu iynə ilə punksiya olunub, oradakı bioptat yoxlanmalıdır və cərrahi əməliyyata son rəyi mütəxəssis verməlidir. Yəni, adi ümumi cərrahın bu barədə rəy çıxartmasına, rəy verməsinə icazə verilir. Mütləq diaqnoz lazım, birinci dəyirəşilməlidir. Biopsiyadan sonra... Biopsiyadan sonra son sözü mütəxəssis deməlidir. Doktor, istəyirəm, indi bir məsələni biz yenidən qayıdaq. Bayağı duzdan danışdıq və yodlu olub-olmaması vardı biz söhbət elədik. Sən demə, bunu yoxlamaq olurmuş, bəli. Məsələn, alıb gətirirlərdi, indi yod, üstünə yazılıb duz, üstünə yazılıb yodludur. Allah bilir, yodludur deyil. Bunu necə yoxlamaq olar? Demək, istənilən vaxtı... Burada bir, bizim bir mini testimiz vardı, elə mi? Evet. Bu nədir, neyləmişik biz? Demək, burada yod, belə deyək ki, yod, sadəcə olaraq yodu, yod hansısa qidada və yaxud da hansısa bir mayədə, hansısa bir kristalda yod olmasını yoxlamaq üçün, bir dəqiqət burada qalır. Olmasını yoxlamaq üçün biz nişasta məlumundan istifadə edirik. Nişasta nə edirik? Nişastanı demək, əgər yodun üstünə tökəndə və yaxud da yodlu bir maddənin üstünə tökəndə onun rəngi göyərir. Yəni belə bir göy rəngi alınır. Aha, biz bunu görürük, deyirəm. Bəli, bu göy rəngdir. Demək, nişasta məhlulu ilə yodun olub olmasını təyin etmək mümkündür. Adi duzun üstünə tökülür. Mən indi verilişdən əvvəl soruşdum, mətbəxtən, sizi mətbəxtən götürən duzdur. Bunu pipetka ilə buradan götürsəz, götürün burada zəhmət olmasa. İndi bu duzun üstünə tökün. Bu duzda, əgər yod varsa, bunun rəngi, bax, belə açıq göy rəngdə, bənövşəyə rəngdə olmalıdır. Və nə qədər gözləmək lazımdır, doktor? Belə ani olaraq bilinir onsuz da. Ani olaraq bilinir? Yəni, haradasa 5-10 saniyə ərzində bilirsən ki, burada yod var, yoxsa yox. Demək, burada yod olsaydı, bunun rəngi bənövşəyə açıq, bax, bu rəngdə olmalı idi, bənövşəyə rəngdə olmalı. Deməli, duz açıq qalıb, elə mi? Demək, bu açıqda qalan duzdur və burada göy rəng əmələ gəlmədi. Burada yoxdur, deməli, yod yoxdur. Demək, ona görə də əhali yodlu duz alanda mütləq həmin yod bağlamasının üzərində buraxılma təxirinə fikir verməlidir. Və bundan başqa, yodu duz alandan sonra evdə, mətbəxtə duzları çox yaxşı saxlanır, germetik qablarda saxlanmalıdır. Germetik qapalı bağlarda, qapalı qablarda saxlanmalıdır. Çünki açıq qaldıqda, yodda belə bir kimyəvi xüsusiyyət var ki, o birbaşa kristal halından da buxar halına çevrilir. Yəni, adi o, onun tərkibində olan nə qədər yod varsa, o asanlıqla buxarlanır. Və orada yodun heç izi də qalmır. Doktor, bir də evlərdə bəzən yod şüşələrinin ağzını açıq saxlayırlar ki, güya profilaktika üçün faydalıdır. Ümumiyyətlə, faydalıdır mı belə etmək evdə? Demək, bu çox zərərli bir tövsiyələrdir. İnsanlar bir-birisindən zərərli, insanlar demək olar ki, çox zərərli tövsiyələrə daha çox meyilli olurlar. Demək, belə hallarda hətta mütəxəssis olmayan həkimlər də belə məsləhətlə verirlər. Bilirsiniz, söhbət ondan gelir ki... İnsanlar bir şey qarşıdırlar ki, yəni orqanizmə sorulan duzla, bu tibdə istifadə, özür istəyirəm, yodla, tibdə istifadə olunan yod eynidirmi yəni? Xeyr, eynidir. Xeyr. Yəni, ümumiyyətlə, bilirsiniz, ailələrdə belə bir söz yayılır da ki, duzun üstündə yod səpin və yaxud da nə bilim, yodan qapağını açıq qoyun evdə və balansı təmin edəcək. Yəni, bunların bir əhəmiyyəti yoxdur da, belə anladım.
Demək belə deyək ki, bizdə satışda aptekdə hansı ki antiseptik məhlul kimi istifadə olunan 5% yod məhlulu var. Hansı ki o yaralar. Yod da var, deyil? Hə, aptekdə içində yod da var. Həmin yod məhlulu, 5% yod məhlulu. O molekulyar yoddur. Molekulyar yoddur. Və o asanlıqla açıq qoyanda da buxarlana bilir. Bir də var ki, ion halında yod. Qidalarda, qidalarda, suda, qidalarda, maye şəraitində adətən su yod ion formasında olur. Qalxanvari vəziyyət daxil olan yod ion formasında, ionlaşmış formada olan yoddur. Maddələr mübadiləsində bir avası ionlaşmış yodlar işlədilir. Daha doğrusu həmin o prosesdə ionlaşmış yod əsas işi görə bilir. Yəni istənilən halda, yəni belə anladım da, yodlaşdırılmış duzalın, ancaq bunun yodlaşdırılmış olub-olmamasına əminliyinizi yoxlamaq istəyirsinizsə, bu nişasta ilə bunu yoxlamaq mümkündür. İribal nişastadan qatırsınız suya, pitka ilə götürüb atırsınız duzun üzərinə. Burada mavi rəng alınmalıdır, göy rəng alınmalıdır. Bu rəng varsa yod var, yoxsa yod yoxdur. Yəni bunun qısaca yoxlama üsulu belədir. Söhbət adi duzun ev şəraitində yoxlanılmasından gedir. Və bir də qaldı ki, bu aptekdə satılan yod hansı ki, biz istifadə edirik müəyyən problemlərdə. Bu yoddan gedir. Bu yodu bəzən insanlar açır, duzun üstünə tökməyə ehtiyac yoxdur. Ya duzun üstünə tökməkdən əlavə insanlar belə ağzını açırlar və belə deyək ki, yatdıqları otaqda çox zaman görmüşəm. İnsanlar bunu eləyirlər. Tutam hansısa bir şkafın üzərinə qoyurlar. Bu uçur qurtarır və fikirləşirlər ki, bu insana xeyirdir, zob olmamaq üçün. İndi mən onun bəlalarından danışım. Aha, hətta bəlalarından danışacaqsınız. Bəli, çünki necə yəni bəla? Demək, həmin o yodu, yəni satışda olan bu 5% yod məhlulunu bəziləri götürür, yaralananda yaranın üstünə qoyub bağlayırlar. Sonra görürsən yanıq əmələ gəlir. Bunun bir bəlalarından biri. Sonra zob olan şəxslər götürüb buralara çəkirlər. Zob nahiyəsindən, qalxanvari vəz nahiyəsinə sürtürlər ki, yod oradan birbaşa içəri keçəcək. Sonra və yaxud da ki, qoxlayırlar. Və ya açıq qoyurlar və bunun hətta südə damızdırıb içirlər, çaya damızdırıb içirlər və ondan sonra onun bəlaları nə olur? Onun bəlaları olur ki, çox vaxt allergiyə törədir, mədədə eroziya törədir və xoşa gəlməz allergik fonlar yaranır, allergiya vəziyyətləri yaranır. Yəni bu bəlaları biz çox vaxt rastlaşırıq, hətta bəzən də o qədər yod çəkirlər ki, boynun ön nahiyəsində ləkələr əmələ gəlir. Hətta bəzi elmi tədqiqat işlərində göstərilir ki, bu hansı ki yodu istifadə edirlər, qoxlayırlar və yaxud da ki üstdən qalxan var vəzinin üstündə eksperimentlə sürtüb yoxlayıblar. Görürlər ki həmin bu yodu, yəni satışda olan bu yodu qalxan var vəzinin üst tərəfə, qalxan var vəzinin proyeksiyasına uyğun nahiyyə çəkdikdə o biraz da toksiki təsir göstərir. Yəni qalxan var vəzinin funksiyasında müsbət yox, bir də negativ, mənfi təsir göstərir. Qalxana bənzər vəzindən söhbət düşmüş ki, mən istəyirəm ki onun funksiyasının bu artması və azalması ilə bağlı yaranan problemlərdən danışaq. Bu belə deyək də çox sürətli işləyərsə və zəif işləyərsə nə olar? Nəyi yarada bilər? Bəli, qalxanvari vəzinin funksiyası normadan artıq olanda, daha doğrusu qalxanvari vəzinin hormonları normadan çox əmələ gələndə, hiperfunksiya əmələ gəlir, hiperfunksiya vəziyyətində qalxanvari vəzinin funksiyası artır və bu artıq əmələ gələn hormonlar, yəni tirotironin deyil, tiroksin hormonudur. Ümumiyyətlə, bir şeysindən soruşundu, qalxana bənzər vəzinin buraxdığı hormon nəyə yarayır, bir daha qeyd edirək onu. Qalxanvari vəzinin hormonları bir avası da orqanizmdə zülal mübadiləsini tənzimləyir. Zülal mübadiləsini tənzimləyir və orqanizmdə istilik mübadiləsini. Ana bətnində isə beynin inkişafını formalaşdırır. Beynin inkişafını. Yəni uşağın. Bəli, ana bətnində olarkən uşaqda beynin inkişafını formalaşdırır. Əgər bu normadan artıq olarsa? Şübhəsiz ki, normadan artıq belə deyək də, bu çox nadir hallarda ola bilər ki, normadan artıq uşaqda olsun. Yox, uşaqda yox. Sonraki adi deyək ki, insanlarda qalxanvari vəzinin funksiyasının çoxalması çox saylı, ən klassik 3 əlamət var. Nədir? Triada. Üç əlamətdə birincisi gözün dəbərib çıxması, ürək döyünmənin sürətlənməsi, yəni normadan çox ürəyin döyünməsi, ürək döyünmənin sürətlənməsi takikardiya deyirik. Bir də ki, qalxanvari vəzin, yəni fır formasında, ur formasında dəbərib çıxması. Yəni bu ənənəvi sizin zob dediyiniz problemdir. Bəli, bu klassik əlaməti hələ Bacedov bir əsr yarım bundan qabaq bu əlamətləri vermişdi. Və o çox vaxtda bu xəstəliyə Bacedov xəstəliyi və başqa bir alim Graves var, Graves xəstəliyi deyilir. Yəni ilk dəfə bunu 3 dənə bu triadanı ilk dəfə Bacedov demişdi. Ona görə Bacedovun adı ilə şərəfinə 3. Amma bununla bərabər əlbəttə ki
bu əlamətlər xəstəliyin, bu Bazitov bunu öz göz həkimi olub, bu xəstəliyin ən son mərhələsini görür. Yeri gəlmişkən biz elə hal-hazırda ekranda göründük. Əgər çox istəyirsən necə olar? Bənzər vəzinin elə çox hormon buraxması formasını görürük ki, bu hansı problemlərə gətirib çıxarır, metabolizm sürətlənir, deyilmi? Demək, burada mən deyim də, bu klinik əlamətləri belə xəstələrdə qalxanvari vəzin demək funksiyası artanda birinci növbədə xəstələr həddən çox əsəbi gərgin, əsəbi vəziyyətdə olur. Görürüm, sonra özünə sakitlik tapa bilmir, istilik hərarət, istilik ümumiyyətlə elə bir ki, bədənindən istilik ayrılır, daimi hiss edir. Və əsmə bütün bədəndə, hətta əllərdə, sonra isə bütün bədəndə əsmə mələ gəlir. Sonra xəstələrdə tezləşmiş, formalaşmış nəcis ifrazı, arıqlama, çox həm maya qəbulu, həm qida qəbulu, həddən çox qida qəbulu və həddən çox arıqlayır. Yəni, belə mən anladım ki, bütün bədəndə olan funksiyaları hamısını qarışdırır da. Bütün maddələrin mübadiləsi sürətlənmiş olur. Qarışdırır, hamısını. Yəni, xəstəyə baxmayın, həm yiyir, həm itirir. Həm ürəkli yiyə bilir, qidalanır bilir, həm də ki, ürəkli sürətdə, çoxlu sürətdə deyək ki, çəkidə fərq edir. İndi mən bilirsiniz, indi nəyə istəyirəm keçək? Bu hiperaktivliyin bildik. Bir də bu az olması, hormonun az olması. Qalxanvari vəzin funksiyası azalması da rast gedən, çox rast gedən xəstəliklərdən buludur. Bunda necə əlamətlər olur? Bu əlamətlər də bunun əksini olur. Demək, burada xəstə həddən çox çevik olur, aktiv olur. Bütün bədən əsir, burada süs vəziyyətdə, pastos süs vəziyyətdə olur, bəli. Üz göz şişinləşir, bütün üzdə, sifətdə, bütün bədəndə şişinliyə mələ gəlir. Sonra ürək döyməyən sayı azalmağa başlayır, hal aman olur xəstədə, apatiya, ətrafa laqeyh münasibət olur. Elə bir maska abrazlı, maska şəkildi sifətə mələ gəlir, ətrafı etinasızdır, qəbizdir və s. Tez bir şey soruşun və bizim vaxtımız çox azdır. Bunun azalmasının problemləri çox olur, yoxsa çoxalmasının problemləri çox olur? Ən çox? Hər ikisi də problemlidir, hər ikisi də malcə ehtiyacı var. Amma bu əlamətlər olduqda mütləq olaraq həkimi müraciət edilmək lazımdır. Doktor, bütün bu zobla bağlı problemlərdə hansı hallarda cərrahiyyə ehtiyac var? Hansı hallarda, əlbəttə ki, hipotiriozdan söhbət gedirsə, burada cərrahi müdaxilədən söhbət gedə bilməz. Hipotiriozdan qalxanvari vəzin funksiyası azalanda. Qalxanvari vəzin funksiyası azalır çox vaxtda strumektomiyadan sonra, yəni qalxanvari vəzin əməliyyat olunur. Əməliyyatdan sonra qalxanvari vəzində çatışmazlıq başlayır. Belə hallarda ömür boyu o həmin xəstələr qalxanvari vəzin preparatlarından, eltroksin və s. preparatlarından istifadə etməlidir. Cərrahi əməliyyat ancaq o vaxt əmələ aparılmalı ki, qalxanvari vəzinin ölçüləri normadan çox olsun. Normadan qədərdir, bir dənə tezliyək. Normada 18-25 millilitr həcmində, yaxud 18-25 kub santimetr ölçüdə olur. Və bu normada bir daha bildiniz. Mən istəyirəm ki, həkimimizdən sağlaşaq. Bizim qonağımız endokrinolog Tofiq Mehdiyev idi, tibb üzrə fəlsəfə doktoru. Minnətdaram mən sizə. Çox sağ olun, doktor, minnətdə. Burada hüquqşünasımız olacaq. Verilişimizi Herba Flora'nın sponsorluğu ilə izləyirsiniz. Herba Flora 15 ildən çoxdur ki, insanlara fəaliyyət göstərir, insanlara xidmət edir, fəaliyyət göstərir və insanlara xidmət edir. Hazırda stendimizi görürsünüz, Herba Flora'nın bir çox məhsulları var, dərman bitkiləri var, bitki yığıntıları var, fitoil yağları var, fitonat limonadları var, çaylar var, malcəvi. Ümumiyyətlə, bu çaylardan istifadə etməklə bir çox problemlərinizi aradan qaldıra bilərsiniz və bu şirkətin əsas məqsədi odur ki, insanları dərmansız bitkilərlə malcə etsin. And içirlər ki, biz dərmanlardan hamını qaçırdacaq. Deyirlər ki, biz təbii müalicə aparacaq və bütün Azərbaycanda buna öyrədəcəyik. Nə deyirik, eləsinlər və buradan yeri gəlmişkən bütün Herba Flora əməkdaşlarını rəhbərlikdən ta ən sıravi işə qədər hamısını buradan salamlayırıq. Və bir məsələn gedirim ki, Herba Flora mütəxəssisləri bizdə müəyyən vaxtlarda qonaqlarımız olublar və həqiqətən də biz insanların artıq getdikcə bu fitoterapiyaya daha çox maraq göstərdiyini şahid olur. Yəni, bitkilərlə müalicə axtarırlar hər yerdə, belə mütəxəssislər axtarırlar və elə yer gəlmişkən, Herba Flora'nın mütəxəssisləri də bu sayədə sizə kömək eləyə bilərlər və sizi doğru ünvana gətirə bilərlər. Və mütəxəssis demişkən, bir məsələ ilə bağlı insanlar mütəxəssis axtarışındadırlar, çünki çox vacib məsələdir. Söhbət kişi sonsuzluğundan, kişilərdə prostat problemlərindən və uroloji, androloji bütün problemlərdən gedir. Böyrə problemləri, CD problemləri bunlar da daxildir. Və bu problemlərlə bağlı insanlar bir millər kimə müraciət eləsinlər? Bizim indi sizə təqdim edəcəyimiz mütəxəssis məhz Fransada 6 il çalışmış uzman, urolog, androloq Araz Bayramovdur. Böyrək və CD daşlarının tam kəsisi çıxarılması, prostat adenomasının holmium lazerlə müalicəsi, varikoselin mikroskopik üsulla müalicəsini aparır, Avropa Urologlar Cəmiyyətinin idarə heyətinin üzvüdür
və Araz Bayramovla görüş götürmək üçün 050 234 55 60 da onun telefon nömrəsidir. Amma əgər fikirləşirsiniz ki, Araz Bayramov kimdir? İndi baxın, görəcəksiniz. Tanınmış uroloq, androloq, Avropa Urologlar Cəmiyyətinin idarə heyətinin üzvü, Fransada ixtisaslaşmış doktor Araz Bayramov kişi sonsuzluğunu ən müasir üsullarla müalicə edir. Kişi sonsuzluğunun əsas səbəbkarı varikoselin, mikroskopik üsulla müalicəsi, böyrək və sidik daşlarının holmium lazerlə müalicəsi, tam kəsiksiz və narkozsuz üsulla böyrək daşı çıxarılması Bakı klinikdə. Əməliyyatımız başa çatdı, yəni bitirdik işimizi. Deməli, bugünkü əməliyyatımız sidik kəsən daşı əməliyyatı idi. Endoskopik yolla biz bunu müalicə etdik və fərqini görə bildik ki, holmium lazerin üstünlüyü nədən ibarətdir. Özünüzü necə hiss edirsiniz? Xəstə müalicə olunan gün evə buraxılır. Qayıtı studiya və Araz Bayramovla tanışlığınız artıq oldu və tanıdınız, bildiniz kimdir, bizim qonağımız da olmuşdu, yadınızdadır sən. Və bir daha istəyirəm ki, onun telefonunu deyim, biləsiniz, görüş götürmək üçün zəng vurun, özünün görüşləyin eləyin. 050-234-55-60 Araz Bayramov, uroloq, androloq, Fransada 6 il çalışıb və bütün sizin bu mövzu ilə bağlı problemlərinizi həll eləyəcək. İndi isə danışacağımız problem... Tibbi problem deyir, amma Bəli. Böyük problemdir. Özdə çox böyük problemdir. Bunun üstündə ailələr bir-birini qırır, bunun üstündə davalar düşür, mübahisələr düşür, bunun sonu bəzən cinayətlə nəticələnir, bunun sonu qardaş-bacı arasında mübahisələrlə nəticələnir. Düşmənçiliyə gətirib çıxarır. Söhbət vərəsəlikdən gedir, uzun sözün qısası. Varislikdən, vərəsəlikdən. Bəli, varislikdən, vərəsəlikdən gedir və vərəsəlik hüququ necə tanınır? Ümumiyyətlə, hüquq bu işləri necə qaydasına salır və insanların belə deyək, bir-birini qırmaması üçün nə edir? Gəlin belə deyək, hüquqşünas qonağımız var. Gəlin belə deyək, biz qonağımızı bura dəvət eləyəcəyik və biləcəyik ki, ev axırda kimə qalır? Belə, qısaca olaraq bu. Ev axırda, sonda hansı övladı qalmalıdır? İnsanları bir çox vaxt maraqlandıran sualdır və bütün bu suallara bugün cavab verəcəyik. Buyursun studiyaya bizim qonağımız Nərminə Əzizova. Nərminə Əzizova, buyurun. Hoş gəldiniz. Buyurun. Hoş gəldiniz, Sərbaq. Və tamaşaçılarımıza söyləyək, 244-11-99-dur nömrəmiz. Önünə 024 yığmaqla yığacaqsınız bizi. Və əgər hüquqi məsləhət almaq istəyirsinizsə, hüquqşünasımız studiyadadır və sizin suallarınıza cavab verməyə hazırdır. 012 ilə yığsaz ayrı yerə düşəcəksiniz. Yəni, yığmayın. 024, bir daha deyirəm, 024-244-11-99. Mövzumuz varislik, vərəsəlik. Bax, bu problemlərlə bağlıdır. Və bu belə hallarda hüquq nə deyir? Azərbaycan qanunvericiliyi nə deyir? Necəsiniz? Sizə bir çay verib də? Zəhmət olmasa. Bizim sponsorun çaylarından təqdim edəcəyik. Çobon yastığı çayı, elə mi? Bəli. Özü də aptek çobon yastığı çayı. Bəli. Bu varislik problemi, Azərbaycan qanunvericiliyində bu necə tənzimlənir? Məsələn üçün, əgər valideyindən övladı nəyəsə qalmalıdırsa, bu necə hüquqi formunda tənzimlənir? Demək, Azərbaycan qanunvericiliyində bütün bu məsələlər mülki qanunvericiliklə, ailə qanunvericiliklə, bir də torpaq qanunvericiliyində öz əksini tapmışdır. Amma mülki qanunvericilik bu sahə üzrə demək, tam sırf bütün xırdalıqlarına qədər mülki qanunvericilikdə bu izah edilmişdir. Demək, varislik, vərəsəlik ilk öncə demək, şəxsin, fiziki şəxsin ölümü ilə. Başlayır. Demək, fiziki şəxsin ölümü ilk öncə, yəni ölüm haqqında şəhadətnamənin alınması ilə bu əlbəttə qeydiyyat orqanları tərəfindən alınır. İkinci, yəni fiziki şəxsin ölümü ilə əlaqədar olaraq məhkəmə tərəfindən, məhkəmənin qərarı əsasında çıxarmış qərar, bəli, bəli, qərar əsasında. Çünki ölümün faktları ölüm faktı. Ölmə yerinə görə, yəni müəyyən edilməsinə görə, yəni müxtəlif ola bilər və buna görə də məhkəmə qərarı əsasında ölüm faktı müəyyən edilir. Bir məsələ insanı maraqlandırır. Məsələn, deyək ki, atasının evi var kimisi. O evdə də anası və övladları qeydiyyatdadır. Və yaxud da bir övladı var, o da qeydiyyatdadır. Məsələn, atası rəhmətə gedəndən sonra məhkəmə qərarına ehtiyac varmı? Və yaxud da anası rəhmətə gedəndən sonra, yəni ailənin böyükləri rəhmətə getdi. Ondan sonra məhkəmə qərarı lazımdır, yoxsa artıq onları qeydiyyatdadırlar və onları keçir birinci növbədə?
Əlbəttə, vərəsəlik açıldığı vaxt ilk öncə bunlar müəyyənləşdirilir. Yəni, vərəsəlik elə bir hüquq müqaviləsidir ki, yəni, vərəsə bu zaman ölmüş şəxs, fiziki şəxs, yəni, ola bilsin ki, özündən sonra vəsiyyətnamə qoysun və özündən sonra vəsiyyətnamə qoymasın. Yəni, bütün bunlar həm vəsiyyətnamə əsasında, həm də qanun çərçivəsində keçirdi. Yəni, vərəsəlik iki formada, vəsiyyət formasında, vəsiyyətnaməsində və qanun vasitəsində, qanunla keçən vərəsəlik var. Məsələn, vəsiyyətnamə deyirsiniz də, kimsə vəsiyyətnamə elədi ki, bəs məndən sonra keçsin ortancıl oğlumadır, məsəl üçün. Ortancıl oğlu da bu vəsiyyətnaməni əlində saxlasın. Bu, öləndən sonra həmin vəsiyyətnamənin təsdiqi necə olacaq? Hər adam vəsiyyətnamə yazıb, aparıb, notar üstə qeydiyyatı keçirilmə, bu da var. Əlbəttə, vəsiyyətnamə tərtib olunarkən ilk əvvəl öncə o məhfi olmalıdır. Yəni, tərtib edən şəxs yəni onun məhfiliyini saxlamalıdır. Məhfiliyini saxlamaq üçün, bəli, məhfiliyini saxlamaq üçün onu həmin yazan şəxs müvafiq notariat orqanlarına təqdim etməlidir. Bir nüxsəsi onun tərtib edildiyi yerdə, digər nüxsəsi isə notariat orqanında qalmalıdır. Yəni, notariyanın bunun təsdiqi yoxdursa, bəli, bu qanun notarial təsdiqi o zaman, məsəl üçün, praktiki olaraq belə götürürlər ki, burada həmin şəxsin özünün öz xətti olarsa, onun vəsiyyətnamənin axırında imzası, yəni imzası olarsa, tarixi olarsa, məsəl üçün, onun dəstxətli yazılmış adı, atasının adı olarsa, bu praktiki formada qəbul olunur ki, bəli, bu özü tərəfindən yazılmış vəsiyyətnamədir. Vəsiyyətnamə yazılarkən adətən iki şahid iştirakı ilə yazılır. Yazılır və bunu tərtib edən orqan, bunu hansı orqanda bu tərtib edilsə, bu təsdiqlənir və bir nüxsəsi həmin orqanda, digər nöqsəsi isə notariyyat orqanda qalmaqla vəsiyyətnamə İndi bir məsələni sizə soruşacağım. Deməli, bir də belə hallar olur ki, məsələn, uşaqlar yoxdur. Ümumiyyətlə, övladları olmayıb. Hər hansı bir ailənin övladı olmayıb. Əri rəhməti gedir, sonra həyat yoldaşı rəhməti gedir. Və yaxud da əksinə. Yəni, bu ailədə üzlərin sayı bitir, qurtarır. Və heç bir yerə də vəsiyyət eləmirlər. Belə hallarda olan əmlakı, onların var dövləti, nəyi varsa, kimə qalır? Demək, əgər ailədə demək, varis yoxsa, yəni bu vəsiyyətnamə üzrə varis yoxsa, ümumiyyətlə, qanun üzrə varislik var da. Məsəl üçün, ola bilsin, həmin şəxsin anası, atası sağdır. Birinci dərəcəli, ikinci dərəcəli, üçüncü dərəcəli və dördüncü dərəcəli varislər vardır da. Bu qohumlar var. Dayı, bibi, əmmi oğlu, əgər bu qanun üzrə bu vərəsələr yoxsa, onda tam sahibsiz qalmış əmlak dövlətə keçir. Əgər həmin əmlak müəyyən inzibati ərazi dairəsi üzrə, məsəl üçün, hansı ərazidə yerləşmişsə, ola bilsin, o, məsəl üçün, bələdiyyəyə keçə bilər, dövlətə keçə bilər. Sonra, əgər həmin əmlakın sahibsizliyi ilə əlaqədar, yəni, ola bilsin, müəyyən bir qurum varsa, məsəl üçün, sahibinliyinə bir növ zamin olan, yəni varis olan bir qurum varsa, məsələn, ola bilər ki, həyatda, məsəl üçün, həmin şəxsin mülkiyyətinin varisləri hüquqi şəxslər olsun. Məsəl üçün, onun hüquqi şəxsi ola bilsin, həmin hüquqi şəxsə keçə bilər onun əmlakı da. Hüquqi şəxslər də, demək, fiziki şəxslərlə yanaşı, hüquqi varisliyinə malikdir. Eyni zamanda, yəni dövlət, bələdiyyə, ictimai təşkilatlar da bura aiddir də. Yəni, ola bilsin ki, həmin şəxs mərhum, yəni şəxs müəyyən dövlət orqanlarında, sosial məsələlərdə, yaşlılar, hansı ki, belə məsələlərdə qalıbsa və əlbəttə onun əmlakı həmin orqana varis yoxsa keçə bilər. Vəsiyyət üzrə də keçə bilər. Aydın bəy, telefon xəttində, eləmi? Aygül. Aygül xanım, telefon xəttində. Alo. Üzr istəyirəm. Aygül xanım, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir. Aygül xanım, problem nədir? Problem yoxdur. Soruşmaq istəyirdim ki, mən atam da, anam da rəhmətə gedib, bir bacı, bir qardaşıq. Mən 10 ildir ərdəyəm, ancaq kvartirat yaşayıram, biraz ehtiyacım var da evə. Soruşmaq istəyirdim ki, mənim uçaçımda atam gəlin evində qalıb. Atamla anamın evindən mənə pay düşür, yoxsa ki, nə tərzi?
Aha, övladlar arasında bölgü, əmlak bölgüsü. Əmlak bölgüsü, bəli. Əgər indi yoxdur sualım. Əgər yəmin və müraciət eləyən şəxsin də, yəni ata mülkündə faktiki olaraq kim yaşayır bu dəqiqə? Aha. Həmin şəxslə bunun arasında müəyyən mübahisə varsa, bu mübahisə əlbəttə qanun üzrə həll olunmalıdır. Yəni, qanun necə həll olunmalıdır? Məsələn, mübahisə varsa, ilk öncə bu məhkəmə qaydasında məhkəmə mübahisəsi həyata keçirilir. Əgər ola bilsin ki, bunların bəlkə heç birinin xəbəri yoxdur, vəsiyyətnamə var. Vəsiyyətnamə ola bilsin ki, həmin o qardaşa olunubdur, vəsiyyət olunubdur. Digər tərəfdən, qanunvericilik belə bir şey də var. Yoxdursa. Vəsiyyətnamə yoxsa, onda qanun üzrə əlbəttə həmin şəxsə, qıza da həmin ata mülkündən pay düşür. Aha. Məsələn, belə deyəm, çox xahiş edirəm sizdən. Bir otaqlı evim var atasına. Aha. Atası rəhmətli gedib, onda bir bacısı yaşayır. Aha. Bir otaqlı evi necə bölüşdürəcək? Onun tualet birinə... Bu çətin məsələdir. Yəni, əgər tərəflər arasında mübahisə varsa, bu, əlbəttə, qanuni yolla, məhkəmə vasitəsilə həll oluna bilər ki, əgər məhkəmənin qərarı əsasında necə nəzərdə tutulubsa, bu formada həll oluna bilər. Yəni, satıla bilər, pulu da ödəməlidir. Yəqin, bəli, mütləq məhkəmə qərarında bunu göstərməlidir. Çox maraqlıdır ki, belə vəziyyətlər çox olur və efirlərdən də tez-tez səsləndirirlər. Tutalım elə Muradın söylədiyi kimi, bir mənzil varsa, yəni maksimum bunun qiyməti nə qədər olar ki, onsuz da heç birinə ev düşməyəcək o qiymətə, yəni bölsələr də. Yəni, bəzən insanlar kompromisə getmək istəmirlər. Yəni, mənim ehtiyacım var və salam. Yəni, bəzən də bu, məsəl üçün, bilir, mənim ehtiyacım var, belə görsən, bacı qardaşlar arasında, qardaş arasında, bacılar arasında ata mülkü üstündə mübahisələr adətən nə zaman yaranır da? Yəni, görsən ki, ata mülkünü kimsə uzun müddət tərk edir, ata mülkündə daimi yaşayan, məsəl üçün, biri varsa, ola bilsin ki, o həmin mülkə baxıb, onu saxlayıb. Məsəl üçün, digər isə, övlad arasında belə mübahisə çox, digər isə heç o mülkün necə deyib, qeydinə qalmayıb, əhəmiyyətindir. Yəni, faktiki idarə etməklə məşğul olmayıb. Məsələn, bunlar bütün qanunvericilikdə nəzərə alınır, nəzərdə tutulur. Məhkəməyə də müraciət edə olunur ki, məhkəmə əlbəttə bunları əsas götürür, əsas fakt kimi götürür. Əlbəttə, vəsiyyətlə... Əgər mübahisə yoxsa, yəni tərəflər arasında hər hansı bir problem yoxsa, bütün qanunvericilik göstərilən, onda həmin şəxsə də əlbəttə ata mülkündən pay verilir. Vəsiyyətnamə olsa da, bəli, məcburi pay hüququna malikdir şəxs. Bir izləyicimiz Zəhrov soruşub ki, deməli, mən əvvəl imtina eləmişəm ata mülkündən, indi sonradan istəyirəm. Qanunvericilik əlbəttə birbaşa göstəriş var ki, necə deyim, öz varisliyindən, özünə düşən əmlakdan imtina edirsə, əlbəttə bu hüquqlarını məhrum olmuş olur. Yəni, bərpa eləyə bilməz. İkinci dəfə olmaz. Bəli, bəli, ikinci dəfə olmaz. Evəldən çıxdı. Və bir daha tamaşaçılarımıza söyləyək, bugün hal-hazırda biz vərəsəlik hüququndan danışırıq. Ümumiyyətlə, qanunlarımız bunu necə tənzimləyir? 244-11-99 nömrəsində zəng etməklə, önünə 0-24 yığmaqla suallarınızı ünvanlaya bilərsiniz, əgər hüquqi məsələyət almaq istəyirsinizsə. Və bir məsələdə gedirək ki, birazdan bizim daha bir rubrikamızda olacaq. Söhbət əngəlsizsinizdən gedir və bir nəfərdən sizi bir daha tanış edəcəyik. Biz iki ay əvvəl onu sizə tanış eləmişdik, onu sizə təqdim eləmişdik. İndiki vəziyyətlə nəzər salacaq. Gülmürə Babayeva araşdırıb məsələni və üstünə də düşüb. İndi birazdan xəbərimiz olacaq. Diqqətiniz bizdə olsun. Və bir məsələni gedirəm ki, Pərvizlə bağlı vəziyyəti diqqətli saxlayırıq. Və Pərvizin istəyirəm bank hesabını bir daha təqdim edin. Əgər bank hesabına yardım eləmək istəyənlər varsa, buyursunlar. Yox, əgər deyirsiniz ki, mənə bank çətindir, belə üsulu ödəmək mənə bir balca ağırdır, mən gedib banka, ora-bura getmək istəmirəm, gəlin bizim televiziyamıza və yaxud da regionlarda yerləşən televiziyaların ofislərinə, binalarına yaxınlaşa bilərsiniz və şəffaf qutulara öz köməyinizi eləyə bilərsiniz. Əgər banka getmək, ümumiyyətlə, bank üçün lazım olan müəyyən prosedurları keçmək istəmirsinizsə, elə şəffaf qutulara yardım eləyə bilərsiniz. Müəyyən məbləq yığmışıq, amma bu məbləq heç də kifayət deyil və hələ bəlkə də dəfələrlə bu məbləği toplamağımız lazımdır. Ona görə də xeyirxah insanlar əgər bizi eşidirlərsə, dinləyirlərsə, belə deyək, xahiş edir ki, bir gənci ölməyə qoymasınlar, ona kömək eləsinlər, öz yardımlarını etsinlər və 27 yaşlı Pərvizi itirməyək. Hətta az öncə də efirimizdən səsləndirdik, Pərviz yazıb ki, mənim ümidim sizədir, yəni mənim ümidim yalnız sizsiz. Və həmin insan həyatı ilə mücadilə eləyir, həyatının yaşamı ilə mücadilə eləyir. Ona kömək eləyək və, belə deyək, bu dünya ilə vidalaşmağına imkan verməyək. Və qeyd edək ki, bir daha biz vərəsəlik hüququndan danışıq, varislik hüququndan və insanları maraqlandıran ən böyük problemlərdən biri. Valideynlərdən sonra ev kimə çatmalıdır? Bax, problem
Həqiqətən bu problemdir, böyük problemdir. Bunun üzərində mübahisələr düşür və biz belə xəbərlərdə tez-tez eşidirik. Belə hallarda necə davranmaq lazımdır? Dövlət bu məsələlərə necə yanaşır? Bu barədə söhbət edirik. Daha bir zəngimiz var. Alo. Alo. Salam. Salam. Kiminlə danışırıq? Alo. Xanım, zəhmət olmasa televizorun səsini alın, biz sizi eşitmirik. Alo. Buyurun, biz sizi eşidirik. Eşidirsiniz. Təbii eşidirik, buyurun. Sizin nə gözəl adınız var, xanım, qız xanım. Bəli, bəli. Deyirəm ki, Səliyyənəm, bəli. Buyurun. Sual verirəm, mənim iki evladım var, mən ev xazeyniyəm də, yəni evin axsaqqalıyım, yoldaşım və özüm. İki oğlumuz var, hər ikisi ailəlidir. Aha. Amma kiçik oğlum ikinci qrup 50-dir. Mən bilmək istəyirəm, mən və yaxud yoldaşım sağkən mən uşağımın ikinci qrup 50-nin adına keçirdə bilərəmmi? Evi onların adına keçirmək istəyirsiniz, eləmi? Bəli, sağkən. Niyə? Sağkən. Deyir, sağkən deyir, evi... İkinci qrup, biri əlildir, ikinci qrup əlildir. İstəyirəm, evi onun olsun. Sakin onu keçirəm. Ev sizin mülkiyyətinizdə keçibmi? Yəni, ərinizdən sizin mülkiyyətinizdə keçibmi, rəsmi qayda edir? Yoldaşımın adındadır, bəli. Evet, yoldaşınız razıdır mı buna? Yoldaşınız razıdır mı? Yoldaşım evdədir. Ev yoldaşımın adındadır, bəli. Yoldaşının adı. O da razıdır. Və o da razıdır. Bəli, o da razıdır. Yoldaşlardan birinə keçin. Sualı ona görə verdiniz, görək necə eləyə bilər? Yəni, onları biz sağyan keçirdə bilərikmi? Xanım, qız xanım, bəli. Minnətdaram mən sizə, narahat olmayın, indi suala cavab verəcəyik. Diqqətiniz bizdə olsun, televizorun səsini rahatlıqla artırın, qulaq asın. Hə, burada demək, mülkün sahibi sağdır, evdə də bir dənə əl uşaq var. Aha. Bəli, mülkiyyətin sahibi tam ixtiyarı var ki, öz mülkiyyətində olan əmlaka sahibli istifadə sərəncana dair öz nəyini verə bilər. Mən istəyirəm ki, yəni konkret bunlara, bu ailəyə biz kömək edək. Neynəsin, müraciət edəcək, instansiya və ərizə yazsın, yox, neynəsin, evdə əlil uşaq var, əlil uşaq var, onu orada daimi yaşamaq hüququ var. Ana, valideynləri birgə yaşayır və bu hüquq qanunla da qorunur, yəni daimi yaşamaq hüququ yox, var. Yox, bilirsiniz, sabah Allah eləməmiş, bunlar dünyada köçüb gedəndən sonra ikisinin arasında qırğın çıxmasın. Valideyn deyir ki, mən qanun, istəyir, əlil olanın olsun. Olsun, onda mütləq vəsiyyətnamə yazsın. Mütləq vəsiyyət. Bəli, vəsiyyətnamə yazsın. İndidən əmin ki, bəli. Çünki onu evdən başqa da digər əmlakı ola bilər. O yaşadığı evdə onu daimi yaşamaq hüququnu saxlamaqla vəsiyyətnamə tərtib etsin. Vəsiyyətnamə qoysun. Bəli, vəsiyyətnamə qoysun ki, bəli, uşaq əlil olduğu üçün mən həmin evi, yaşadığım mənzili filankəsə vəsiyyət edirəm. Məndə bir şey dəqiqləşdirir. Əslində bizim tamaşaçımızın bilmək istədiyi o idi ki, tutalım ev haqqında sənəd var və həyat yoldaşının orada adı var. Yəni bu gün o sağlığında mümkündürmü ki, o adı övladının adı ilə əvəz etsin? Yəni bu mümkündür mü? Qanun bunu verirsə, dünyasını dəyişəndən sonra bunlar olur. Bəli, o çünki yəni o bağışlama kimi gedir, qanun vericilikdə. Mülkün bağışlaması kimi gedir. Əlbəttə, mülk sahibi öz əmlakını bağışlaya, sata, başqasına verə, yəni o tam ixtiyar sahibi. Yəni eləyə bilərlər. Dövlət rüsumu. Bizi dəqiq onu bilmir. Eybi yox, canınız sağ olsun, bütün məcələni bilmək məcburiyyətində olursunuz ki, narahat olmayın. Bir məsələni qeyd edim ki, bax, birinci növbədə rəhmətə gedəndən sonra siz bütün problemləri həll etmək istəyirsinizsə ki, indidən qırğın qiyamət çıxmasın övladlarınızın arasında. İndidən bu mümkündür, yəni qanun bunu tənzimləyəcək. Notariusun təsdiq elədiyi vəsiyyətnamə. Gedirsiniz notariusa, vəsiyyətnamənizi yazırsınız, gətirirsiniz, bir nüsxəsini verirsiniz. Yox, bağışlama kimi eləyə bilir, yəni adını yazdıra bilir artıq. O bağışlama ilə bağlı, yəni mənim başıma gəlib də, mənim yox. Tanıdığım başın gəlib, aha, bu get gəl, o invenbüro, bax bu məsələ o qədər uzun uzadırdı ki, yəni, yəni yorulmuyor. Amma xanım bununla maraqlanır da, yəni eləyə bilər, istəyirsə bunu eləyə bilər. Vəsiyyətnaməni indi bir şey sizdən soruşum. Valideyn yazdı, getin notariusa təsdiqlətdirdi. Sonradan valideynin keyfinə düşsə dəyişdirə bilərmi? Bəli, çünki vəsiyyətnaməni tərtib edən şəxs tərəfindən yalnız dəyişdirilə bilər. Nə başqa şəxs tərəfindən, bəli, sağ ikən o vəsiyyətnaməni istənilən vaxt dəyişə bilər. Yalnız həmin şəxs tərəfindən. Başqa istənilən halda, deməli, hal-hazırda ev kimin adınadırsa, həyat yoldaşınız adınadır, belə bildim. Həyat yoldaşınız ya vəsiyyətnamə yazsın, getsin notariusa, orada təsdiqlətsin, notariusa onun bir nümunəsi qalacaq, arxivdə olacaq hər zaman. Və bir də sizdə olacaq, onu istəsəz bir nüsxəsini çıxarın, verin elə indən övladlarınızı alın ki, bu da səndir, məndən sənə bir vəsiyyət. Və yaxud da gedin,
bu bir balaca uzun prosesdə, əgər hansısa rayonda yaşayırsınız, bilmirəm, asan xidmət varsa daha rahat olacaq bu sizə. Asan xidmətə müraciət edəcəksiniz, onlar daha tez formada bunu edə biləcəklər. Gedin, bağışlayın evi. Satmırsınız, bağışlayırsınız elə ki, yəni, elə bilərsiniz, sənədlə belə eləyə bilərsiniz ki, övladınızın adına daşsın artıq mülk. Bunu elə bilər tamaşaçı. Və indi sırada reklamımız var, reklam fasiləmiz olacaq. Sonra qayıdacaq studiyaya bu mövzu ilə bağlı söhbətimiz davam edəcək. Varisi ilə danışacağıq və eyni zamanda Gülmirə Babayevanın Əngəlsizsiniz rubrikası bir daha izləyəcəyik. Yəni bir daha deyəndə ki, həmin insanın indiki vəziyyətini biz görəcəyik. Və reklam fasiləmizi izləyirik. Sonra qayıdacaq studiyaya. Herbaflora'nın sponsorluğu ilə yaşamaq gözəldir. Davam edir. Qaçırmırsınız. Hazırda sponsorumuz Herbaflora'nın bir reklam çarxını izləyəcəyik. Ardından studiyadayıq. Danışıyorum, nədəsən? Əsim kimi bütün bədənim əsir. Ağrım yiyən yerim yoxdur. Lap sənin kimi. Mən ağrımıram. Top kimiyəm. İnanmırsan, havalam. Qadrun. Herbaflora içersen, benim kimi edersen. Herbaflora, bitki ve fito çaylarını aptek ve dükkanlardan soruşun. Hazırda isə daha bir çarx izləyəcəyik. Bu isə uroloji, androloji problemləri olan insanlara maraqlı olacaq. Çünki mütəxəssis Seymur Mehdiyev sizə bu sayədə kömək eləyə bilər. Odur ki, bir bu barədə çarx izləyək, həmin insanla bağlı daha ətraflı məlumat verəcəyik. Yəni bir sözlə, kimin bu ilə bağlı problemi varsa diqqətli olsun. Peşəkar həkim, Türkiyə və Amerikada təcrübə keçmiş uroloq-androloq Seymur Mehdiyev böyrək daşlarının endoskopik, prostat böyüməsi, adenomasının qapalı müalicəsi, kişi sonsuzluğunun əsas səbəblərindən olan varikosial damar genişlənməsinin mikroskopik müalicəsini aparıb. Bu problemlərdən əziyyət çəkənlər 055-244-44-30 nömrəsi ilə əlaqə saxlaya bilərlər. Biz qayıtdıq yenidən studiyaya, Seymur Mehdiyevlə bir daha tanış olduz. Əgər uroloji, androloji probleminiz varsa, rahatlıqla müraciət edə bilərsən. Ancaq bizim hüquqi mövzumuz da davam edir, söhbət vərəsəlikdən gedir. Yəni, bir izləyicimizin sualı var, deyir ki, deməli, gəlinlə bəy ayrılıb, bir uşaq onda qalıb, bir uşaq bunda qalıb. Evdə qayıtanın üzərindədir, qaynatayının, qaynananın da, yəni qaynatanın adından, amma hamısı orada yaşayırlar. İndi gəlin onlardan evdən yer tələb edə bilərmi? Yəni pay tələb eləyir, belə deyim. Boşa qanı və yəni həmin mülkdən pay tələb bilməsi, yəni o ev qaynatanın adınadır, qaynatanın sərəncamındadır. Ev yalnız evdən pay uşaqlara düşə bilər. Bilirsiniz, deyir ki, məsələn, gəlinə həmin evdə yaşamaq hüququ verib məhkəmə. Amma deyir gəlin deyir ki, mən yaşamaq istəmirəm, mən deyir payı versinlər çıxaraq. Yaşamaq istəmir, yəni məhkəmə veribsə bu hüququ, amma yəni uşaqlara pay düşür. Uşaqlara pay düşür. Bəli, bəli. Yaş? Ona görə məhkəmə həmin qərarı verib ki, yəni uşaqlar balaca olduğu üçün də, yəni belə verib də. Amma boşanmış şəxslərə həmin hüququnu itirirlər də, yəni boşanmış şəxslər. Ər arvad əgər boşanarsa, bu hüquqdan məhrum olurlar. Yəni, qadının hüququ yoxdur, amma uşağının orada yaşamaq hüququ var. Uşağa görə orada yaşamaq hüququ var. Uşağının görə? Bəli, uşaqları görə veribdir məhkəmə. Amma oradan əlavə üçün dair pay umamınız. Bəli, bəli. Daha bir izləyicimiz var, Sahil bəy. Alo. Alo. Əli, vaxtınız xeyir. Hər vaxtınız xeyir. Sahil bəy, problem nədir? Problem oldu ki, qadıram. Yəni, biz evdə iki qardaşıq. Elə bir, sizə sorar, atam da rəhmətə gedir, anam da rəhmətə gedir. Ev elə bir anamın adını olub. Elə bir anamın dəfin işləyəndə hamısını mən eləmişəm. Amma vəsiyyətlər mən bir götürüb qardaş, balaca qardaşıma verir. O, yəni, mənim hüququm var, yaşamaq hüququm var burada. Vəsiyyətlər mənim qardaşınıza verib edir. Amma bütün dəfin işlərini, bütün maraqlanmaq məsələsini siz eləmişsiniz. Bəli, hər bir şeyim eləmişəm, kağızım, hər bir şeyim var. Vəsiyyətnamə notariusundan təsdiq olunub, məhkəmə təsdiq edib mi?
Yox, notar təsdiq eləyir. Notar təsdiq eləyir və rəsmi olaraq da qaydaşınız orada yaşayır. Hı-hı. Siz də deyirsiniz ki, onun bütün bu dəfn işlərinə mən məşğul olmuşam, xeyir olan mənə verməyin, bana verin. Qanunvericilikdə yəni bir var miras əmlakı faktiki idarə etmə. Mən yəni soruşmadıq əmi vətəndaşdan faktiki idarə faktiki idarə etmə kimə məxsusdur? Yəni siz onun dəfn xərclərini təkcə dəfn xərclərini çəkmisiniz. Yəni evə kim qulluq eləyir? Evdə hal-hazırda kim yaşayır? Bəli, siz yəni ananızın, atanızın rəhmətə gedən vaxtı, yəni ondan qabaqca həmin evdə yaşamısınız, yoxsa orada yaşayıram, haqqı indi də yaşayıram burada. İndi də yaşayırsınız. İndi də həmin evdə yaşayırsınız, amma vəsiyyətnamə üzrə qardaşınız. Yəni bu mülk sahibinin öz iradə ifadəsidir. Yəni vəsiyyətnamə ilə həmin sizin qardaşınıza veribdi həmin evi. Tam ixtiyarı var, amma siz həmin mülkdən məcburi pay almaq hüququnuz var. Yəni pay hüququnuz məhrum olunmayıbdı. O zaman pay almaq hüququnuz sizin, yəni o hüquqdan sizi məhrum edə bilər məhkəmə. Bu da nə zaman? Ləyaqətsiz vərəsi olsanız. Əgər ləyaqətsiz vərəsiz olsanız. Bəli, çünki onun bəli, bax ona başqa həmin şəxsin iradəsinin ziddinə gedilərsə, müəyyən cinayət törədərsə, bütün bu faktlar ləyaqətsiz vərəsənin yaranmasına gətirib çıxarır. Amma istənilən halda hal-hazırda bir balaca da olsa hüququ var. Bəli, amma məcburi pay almaq yenə də hüququ var. Yəni bunun üçün məhkəmə. Bəli, bəli, bəli. Mən minnətdaram sizə. Çox sağ olun, gəldiniz, var olun. Biz hüquqi məsələləri aydınlığa gətirdik. Bu vərəsəlik bilirsiniz elə problemdir ki, bəzən cinayət gətirib çıxarır, bir ucu gətirib cinayətə çıxarır, bir ucu ümumiyyətlə küsürlüyə gətirib çıxarır, qardaş bacı arasında problemlər gətirib çıxarır. Sağ olun, var olun, biz sizi yenə burada görməyə hazırıq. Və tamaşaçılarımıza bir daha söyləyək, qonağımız hüquqşünas Nəminə Əzizova idi. Çox sağ olun, minnətdaram. Hazırda isə bayaqdan Muradın haqqında danışdığı Gülmira Babayevanın təqdimatında olan Əngəl Sizsiniz sujeti təqdim edəcəyik. Tamaşaçılarımız davamlı olaraq bax bu cür qəhrəmanları izləyirlər filmimizdə. Bu dəfə də Rübabə haqqında olan bir sujeti bir daha izləyəcəyik. Baxaq. Yaşıdlarımla oynamaq istədim. Amma kənardan izləmək qismət oldu. Böyüdüm, məktəbə getməyi arzuladım. Məktəb evimiz oldu. Baxışlarım kimi özüm də məktəbə gedib gəlmək istərdim. Tək arzum budu. Öz yaşıdlarımla oynamaq istədim. Amma kənardan izləmək qismət oldu. Televizora baxanda orada para olimpiya idman növləri ilə məşğul olanları gördüm və xoşuma gəldi. İstəyərdim ki, rübabət olan cərgəsində olsun, onlar kimi nailiyyətlər, uğurlar qazansın və bu da özünün gələcəyi üçün bir sənət kimi həm idmançı olsun, həm də ki, özün gələcəyinə həyat qursun. Milli Paralimpiya Komitəsinin praktikasında belə hallar çox baş verib ki, bilmədiyimiz, tanımadığımız bir ailədən çempion yetişib, çempion titulu qazanan və bizim dövlətimizin bayrağını qaldıran insanlar olub və bugün biz Həsənovlar ailəsinə gələrək o ümidlə gəlmişik ki, bu ailədə böyüyən bizim balaca körpə Rübabə balamız da gələcəyin çempionudur. Məhz onunla bir gün tanışdığımız və onun idmana təkanı bəlkə də gələcəkdə bizim çempionların sırasına Rübabə xanım da qatıla bilər. Alıb göndərəcəm bura. Yaxşı.
İndi sən Bakıya çempionata gələsən. Sən orada yer tutmağa mənə lazım deyil. Mənə lazım ki, sən orada çıxış edəsən. Milli Paralimpiya Komitəsinin şöbə müdürü Kamal Məmmədovla görüş Rübabənin həyatında çox böyük dəyişikliyə səbəb oldu. Onun dünya baxışı tamamilə dəyişdi. Əvvəllər insanlarla ünsiyyətdən qaçan qəhrəmanım artıq ünsiyyətdən qaçmır. Hətta kameralarımızı gördükdə belə gizlənməyə çalışmır. Əksinə, sevinirdi. Bundan başqa Rübabə Bocciya idman növü ilə də məşğul olmağa başlayıb. 2 aya yaxındır ki, məşqlər edən qızcığaz getdikcə daha yaxşı nəticə göstərir. Rübabə dekabrın 6-sında Azərbaycanda ilk dəfə bocce idman növü üzrə keçiriləcək turnirdə iştirak edəcək. Uğur qazanacağına əminik, çünki Rübabə əzmlə çalışır. Bir insanın həyatındakı bu dəyişilmə prosesini gördünüz də, 2 ay ərzində nələr dəyişildi? Və artıq turnirə qatılacaq Rübabə. Mən isə üzərimdə olan geyimə görə Voga mağazasına təşəkkür edirəm. Şəki şəhəri Məmmədəmir Rəsulzadə 168-də yerləşən əziz xanımlar, buyura bilərsiniz, çox gözəl qış geyimləri var. Və sabah qayıdacağıq bura, indi gedirik. 2 tamamda biz gözləyin, hələlik.